kitap necə yaranır? İstifadə etdiyimiz kitablar kağızdan hazırlanır. Bəs kağız nədən hazırlanır, bilirsinizmi? Kağız ağacdan hazırlanır. Ağac kötükləri fabrikə göndərilir. Orada emal edilib, kağız tesal olunur. Alınmış kağızdan müxtəlif yerlərdə istifadə edilir. Alimlər, müəllimlər, maraqlı kitablar və dərsliklər yazırlar. Bu kitablar mətbələrdə çap olunur. Onları siz kitab mağazalarından və kitabxanalardan əldə edə bilərsiniz. Gördünüz, kitab necə çətinliklə əmələ gəlir, buna görə də yadda saxlayın. Kitabı səliqəli saxlamaq lazımdır. Onu yazmaq və cırmaq olmaz.